Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yeni mənzil çəkib təqdim edirik Xırdalan şəhərində, tam mərkəzdə. Köhnə bazara, Heydər Əliyev parkına cəmi 2 dəqiqəlik piyada məsafədə. 3 otağa düzəlmə mənzildir bura mənzilimizin. Qonaq otağıdır, görünən əşyalar hamısı qiymətə daxildir. Ümumi sahəsi 86 kvadratdır. Tam əşyalı formada satılır mənzilimiz. Qonaq otağından mənzilimizin eyvanına çıxışı var. Ümumi sahəsi 86 kvadrat. Mənzilimiz yerləşir 16 mərtəbəli yeni tikili binanın 9-cu mərtəbəsində, əsas giriş qapısıdır. Burada mənzilin sanitar qovşağıdır. Şəxsi istifadə üçün təmir olunmuş bir mənzildir. Burada uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı. Burada mənzilimizin mətbəxi yerləşir. Belə bir geniş, səliqəli mətbəxi var. Bütün avadanlıqlar hər biri işlək vəziyyətdədir. Kombi, aparat, aksesuarlar hər biri işlək vəziyyətdədir. Burada isə mənzilimizin balkonuydu. Görünən əşyalar hamısı qiymətə daxil. Bina tam yaşayışlı, qaz, su, işıq fasiləsiz, sürətli. 2 lift, geniş həyət, 24 saat mühafizə mövcuddur. Burada isə ikinci yataq otağımızdır. Mənzilimizin sənədi kupçadır. Qiymət açıqlama bölməsində qeyd olunacaq. Daha ətraflı məlumat üçün telefon nömrələri qeyd olunub. Buyurub zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər. Çox sağ olun.